olsun. Yaxın o zamanlarda bu Novruz bayramlarımızı, bu şənliklərimizi. Qəlbi Qarabağımız dediği kimi o Qarabağımızda, Şuşamızda, Xan kəndimizdə, gözəl Təbrizimizdə, Təbrizimizdə keçsin. Bu günün təşkilatı bizim cəmiyyətin təşkilat komitəsinin sədri, yəni təşkilat komitəsindən Əsəd bəy. Ocağısı bir yarım onu təqdim edin, sonra konuşalım. O vaxta yanımızda dürüstlüyü ilə, əfəndiliyi ilə, bacarığı ilə, təşkilatçılığı ilə bəyəmə yürək vəxtimiz qazandı. Bu gün üçün təşkilatçılığını da şəxsən üzərinə aldı. Təbrik edirəm səni. Həqiq ildən böyük bir başarı. First things first, I'ma say all the words inside my... Yenə hər biriniz hoş gəldiniz diyorum. Biz buraya oturmaya gəlmədik. Nə dedik? Əyləncədir ismi. Nevruz əyləncəsi dedik. Oturmaya gəlmədik, əylənməyə gəldik. O yüzdən oturmayalım, əylənəlim. İyi bayramlar. Təşəkkürlər, saygılar. Azerbaycanlı kardeşlerim, ben Azeri Türk'ünü de kabul etmiyorum. Türk oğlu Türksünüz siz, ben onu tam bilmiyorum. Bugün burada bu eğlencede, bu eğlencenin hazırlanmasında özellikle desteği olan insanlar vardır. Onlara teşekkür ediyorum. Hazar grubunun başkanı Adem kardeşimize özel teşekkürümü bildiriyorum. Onun grubuna özel teşekkürümü bildiriyorum. Bugüne kadar hep yanımda oldular, hep beraber çalıştık.